Beyləqan rayonu Sarısu kəndində su problemi artıq öz müsbət həllini tapıb. Son vaxtlar ölkə ərazisində havaların kəskin istiləşməsi, quraq iqlim şəraiti və suvarma suyuna olan tələbat bir sıra çətinliklərin yaranmasına yol açıb. Belə problemlərlə Beyləqan rayonu Sarısu kənd sakinləri də üzləşməli olub. Lakin kənd sakinlərinin ölkə rəhbərliyinə müraciətindən sonra məsələ dərhal nəzarətə götürülüb. Problemimiz su ilə əlaqədardır. Təsərrüfatlarımızda yangı vardı, suluya bilmirdi, çətinliyimiz vardı. Devlet rəhbərimizə müraciətdən sonra su problemimiz həll oldu. Hal-hazırda təsərrüfatım sulanıbdı, heç bir problemim də qalmayıbdı. Qısa müddət ərzində vətəndaşları narahat edən problem həll olunub. Artıq kənd sakinləri öz əkinlərini suvarmaqda heç bir çətinlik çəkmir. Biz cənab prezidentə müraciət elədik, məcbur olduq. Yəni su qıtlığı ilə bağlı. Bu da sağ olsun. Təşəkkür edirik ona ki, yəni kənd əhalisinin xahişini nəzərə aldı və su ilə bizi müşavirə çağırdı, bütün problemləri həll elədi, yerindəcə həll elədi, yəni gecikmədən. İndi bugün artıq bizim heç bir narazılığımız yoxdur, hər şey öz qaydasındadır, yəni görülən məhsullar da göz qabağındadır. Su problemi olan onlarla fermerlərdən biri də Vaqif Əliyevdir. Vaqif Əliyev deyir ki, əvvəllər də mövcud olan çətinliklər bu il quraqlıqla əlaqədar daha çox olub. Daha doğrusu, son həddə çatıb. Kənd icra nümayəndəsi də problemin mövcudluğunu təsdiqləyərək artıq suyun verilməsində çətinliyin olmadığını bildirib. Bizim şərq qəsəbə ərazisində 700 hektar 2020-ci ildə pambıq əkilmişdi. Biz suvarılma sistemi Mingəçevir su anbarından Qarabağ kanalı vasitəsilə götürürük. Qarabağ kanalından bizim Sarısu qəsəbəsinin arası 7 kilometrdir. Torpaq kanalına su gəldiyinə görə qismən itiyə də su gedir. Bir müddət pambuğun suvarılması ilə əlaqədar quraqlığa görə biraz sudan çətinlik yaranmışdı. Onun əlaqədar vətəndaşlarımız bir hissəsi prezidentimizə müraciət eləmişdi suvarılma ilə əlaqədar. Və biz yerdə dərhal komissiya təşkil elədik, qruplar yaratdıq, insanlarımızı növbəliyə düzdük və həmin pambuq sahələrini növbə ilə suvarılma ilə təmin elədik. Artıq qısa müddətdə suvarılma aradan götürüldü. Vətəndaşlarımız hamısı öz qaydasında sahələrini suladılar. Heç bir narahatçılıq yoxdur. Su artıq öz qaydasındadır, hər şey öz qaydasındadır. Mən əmin edirəm ki, 2020-ci ildə bizim bu şərq qəsəbə ərazisində pambığımız ən yüksək məhsullara nail olacaq. Məsələ öz həllini fermerlərin prezidentə müraciətindən sonra tapıb.